Gəncədə dırnaqarası dostlar tənha qadının evinə girib və oradan külli miqdarda oğurluq ediblər. Hadisənin üstünü şəhər baş polis idarəsi, Nizami rayon polis idarəsinin əməkdaşları açıblar. Cinayəti törətməkdə şübhəli bilinən şəxslər isə saxlanılıblar. Aparılan araşdırmalarla müəyyən edilib ki, şəhər ərazisində vətəndaşa məxsus mənzili yaranlar əvvəllər məhkum olunublar. Onlar Gəncə şəhər sakini İsmail Bağırov və paytaxt sakini Zaur Cəfərovdur. Hadisənin isə maraqlı tarixçəsi olub. Belə ki, keçmişdə məhkum yoldaşı olan İsmail və Zaur Bakıda təsadüfən qarşılaşırlar. Cəfərov anasının xəstə olduğunu, təcili xeyli miqdarda pula ehtiyacı olduğunu deyir. İsmail isə dırnaqarası kömək əlini özünə məxsus şəkildə uzadır. Gəncədə qonşuluğunda tənha qadının yaşadığını, həftə sonları evdə olmadığını deyir. Beləcə, həmin bu dırnaqarası dostlar Bakıda plan qurub Gəncəyə oğurluğa gəlirlər. Bir yerdə gəldim, mən qıraqda durdum, gözlədim. Bu getdi, daxil oldu. Nə lazımdır indi orada, nə əlinə keçibdir, nə əlinə keçməkdir, götürübdür. Yəni, deyilənlərə görə deyirlər, az bir miqdarda pul olubdur, qızıl olubdur, bujurteri olubdur, saat olubdur, qol saatları olubdur. Bunları götürüb çıxıbdı. Sonra gəlmişik çayın qırağında onu sartrofka olunubdu. Bir yerdə də çıxıb getmişik Bakıya. Bakıya gedəndən sonra da ayrılmışıq. Anasının xəstə olduğunu uyduran Zaur Cəfərovun bəlkə də anası yaşlı olan qadının evindən ələ keçirdiyi qənimət 200 manat nəqd pul və 18 min manat dəyərində müxtəlif qızıl zinət əşyaları olub. Gəncə şəhər baş polis idarəsinin Nizami rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri təxirəsalınmaz əməliyyat axtarışı tədbirləri nəticəsində oğurluq hadisəsini törətməkdə şübhəli bilinən şəxslərin yeri Bakı şəhərində müəyyən edilərək saxlanılmış və istintaqa təhvil verilmişdir. Hazırda həmin şəxslərin digər analoji cinayətləri törədib-törətməməsi istintaq əməliyyat tədbirləri nəticəsində yoxlanılır. Şübhəli şəxslər saxlanılaraq maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Faktla bağlı cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.